Bəli, verilişimiz davam edir. Nur, bilirəm ki, sizin redaksiyanızda çox peşəkar bir insanlar çalışır, amma bununla yanaşı gənclər də cəlb olunur. Gənclər də həmişə dəstək olursunuz. Onlar necə çətin deyil ki, işləmək? Həqiqətən də Lider Televiziyası məhz gənclərə, gənc kadrlara üstünlük verir. Elə biraz əvvəl Fidan da bir balaca bu barədə danışdı və Lider gənclər üçün bir qapı açıb və o gənclərə bir meydan verilib. Çünki həqiqətən universitet müddətində müəyyən nəzəriyyəni anlayırlar, qəbul edirlər həmin tələbələrimiz, amma məhz təcrübəni televiziyada keçmək lazımdır. Çünki biz vaxtilə, məsəl üçün, bu problemdən əziyyət çəkmişik. Yəni, oxuyurduq və kifayət qədər də samballı müəllimlər bizə dərs deyib Bakı Dövlət Universitetində. Yəni, o müəllimlər Azərbaycan jurnalistikasının qaymaqları deyilə biləcək müəllimlərdir. Amma televiziyada çalışacaq və yaxud digər bir mətbu orqanda kütləvi informasiya vasitəsində çalışacaq şəxs üçün təcrübə çox önəmlidir. Məhz bu təcrübə imkanını Lider TV hər zaman gənclərə yaradıb və təbii ki, ondan özünün və çalışdığı, çalışacağı gələcəkdə müəssisənin xeyrinə daha yaxşı istifadə edənlər olub, daha özünü təkmilləşdirənlər olub. Amma təbii ki, bu yola davam edə bilməyəcəyini bilənlər də olub ki, hansı ki, yolu yarımcıq deyənib özünün belə deyə ucbatından. Və bu baxımdan biz gənclərlə işləmək heç də çətin deyil. Niyə? Çünki biz özümüz, bizə öyrədilənləri ötürülük. Yəni, bu bir halqa prinsipidir, belə deyək, zəncirdir. Yəni, bizə öyrədiblər, biz öyrədirik və artıq növbə çatacaq, onlar öyrədəcək. Beləliklə, biz bu yolu davam elətdiririk və nə yaxşı ki, bu yoldayıq. İnkişaf edirik. 2010-cu ildə mən səhər proqramının aparıcısı olmuşam Lider TV-də. Səda Səhər deyə bir proqram var idi. Və təbii ki, uzun illər xəbərlər sahəsində çalışmış bir insan birdən-birə səhər proqramını aparır. Düzdür, bu səhər proqramının formatı bir qədər ciddi idi. Yəni, o qədər də, biz belə deyək, orada müğənnilər olmurdu, orada sənət adamları çox az, nadir hallarda olurdu. Amma yenə də səhər proqramı idi. Rejissorumuz mənim üzümün, belə deyək, qırışını açmaq üçün, yəqin ki, arası bir ay, iki ay ancaq qulağımda mənə onu deyirdi ki, biraz gül. Səhər efiri pozitivliyi, xoş auranı sevir. Yəni, bu avranda siz çox gözəl ötürürsünüz tamaşaqlara. Çox sağ olun. Həqiqətən. 30 saniyəlik bir efirə gedəcək reportaj deməyə, buna informasiya deyək. 30 saniyəlik informasiyanın arxasında ən azı bəlkə də 30 nəfərin əmək olur. Operator var, sürücü, montajor və digər səs rejissoru və s. və ilaxır. Hansı ki, cəmi 30 saniyə efirə bir informasiya gedir. Amma kənardan hasılt görsən. Rubrika hazırlayanda deyirik ki, bax, bir dəfə verdiyi efirə, deyirik ki, o birisi saatlarda bir daha verirdi. Axı, əziyyət çəkmişik, çəkmişik. Yəni, bəlkə də bir 30 saniyə, bəlkə də bu bir dəqiqəli sürücdür. Amma öz zəhmətimizi bilirik deyə orada montajda oturmağımız, onu kəsmək, düzəltmək. Onu deyirik ki, heç olmasa iki dəfə də verin ki, biz görək, hardasa özümüzə də rahat olsun ki, hə, iki dəfə bu efirə getdi. Əlbəttə ki, bu günləri həm də bilirsiniz ki, Lider 16 ilindən əlavə Tezan Oyan bir yaşıdır. Bu günləri artıq bizim bir yaşımız tamam olur. Siz də az yaşda, amma inanıram ki, böyüyə-böyüyə gedirik. İstəyirəm, sizin də təbriklərinizi alın və bu Tezan Oyan adından görün. Həqiqətən, yəni bilirsiniz, buradayam deyə yox, həqiqətən Tezan Oyan proqramı öz tamaşaçı auditoriyasını toplaya bilib və səhərin öz tamaşaçıları var. Yəni, məsəl üçün, biz Tezdən Oyana demək olar ki, belə də müəyyən məqamlarda baxa bilirik. Bütövlükdə izləmək imkanımız yoxdur. Hətta sizin özünüzün də tamaşaçıları müəyyən saatlara bölünüb. Yəni, sizə 8-də baxan tamaşaçı 12-də demək olar ki, bəlkə baxmır və yaxud əksinə evdar xanımlar var və digərləri onlar saat 10, 11, 12 baxırlar. O auditoriyanı toplaya bilmişsiniz, o pozitivliyi yarada bilmişsiniz. Yəni, təkcə bu pozitivlik hansısa dekorasiyanın rənglərində yox, sizin simanızda da əks olunur. Və bu baxımdan bir yaşınız mübarək olsun deyirəm. Bu səhər proqramınız davamlı olsun, uğurlu olsun. Təşəkkür edirəm. Çox vaxt mənə söyləyirlər ki, neçə gün işləyirsən? Deyirəm, həftə üçün 7 gündür. 4 saat canlı efirdir, 6 bazar, 3 saat deyir, sən yorulmursan. Deyirəm, inan ki, veriliş elə keçir, elə qonaqlarla belə rahat oluruq, söhbət edirik, deyirik, gülürük, ona görə heç bunu hiss eləmirik. Ümumiyyətlə, istəyərdim ki, bax, yeni planlarımız haqqında danışınız. Yəni, təbii ki, deyə bayaq da elə vuruladım ki, inkişaf edir, lider, inkişaf etdirir. Bəs hansı yeniliklər olacaq? Biz ötən ildən başlayaraq xəbər marafonuna başladıq, yəni tamaşaçılarımız daimi və diqqətli tamaşaçılarımız bilir ki, 2 saatlik xəbər marafonu təqdim olunur həm saat 13-də, həm axşam saat 19-da və bu
tamaşaçımızın xəbərə olan ehtiyacından yarandı bu belə deyək, layihə və həmin bu müddət ərzində biz tamaşaçılarımızı həm ictimai siyasi proseslərlə, həm mədəniyyət xəbərləri ilə, həm iqtisadi proseslərlə, həm idman xəbərləri ilə daha əhatəli belə deyək, tanış eləməyə çalışdıq və məncə ötən mövsümü biz bu baxımdan uğurla başa vurduq. İndi yeni mövsümdə təbii ki, yenə də yeniliklər olacaq. Biz ilk gündən dediyimiz devizlə yenə də davam edirik ki, siz bizimlə qalın, biz sizə bu yenilikləri təqdim edəcəyik və həqiqətən də bu mövsümdə həm də xəbərlər xidmətinin fəaliyyətində müəyyən yeniliklər olacaq ki, tamaşaçılarımız bunu 100% ekranlardan izləyə biləcəklər. Amma bununla yanaşı, bunu da vurgulamaq istəyərdim ki, o yeniliklərdən biri də oldu ki, xəbərlər məsələn səhər öz studiyanızdan çıxırdısa, amma bu ildən elə bizim efirimizə gəldiniz, bizim efirimizdən yayımlandı Səda Xəbərlər informasiya buraxılışı. Tamaşaçını təəccübləndirmək 15 il, 20 il qabaq daha asandıydı. Amma indi tamaşaçını təcrübləndirmək, tamaşaçını cəlb etmək o qədər asan deyil. Bəzi həmkarlarımız bunu etmək üçün bəlkə ucuzluğa yol verirlər, bəlkə bir qədər televiziyanın məqsədlərindən uzaqlaşırlar, hansı ki, maarifləndirmək, məlumatlandırmaq, əyləndirmək. Yəni, bunu bir qədər belə deyək, başqa yönə yönəldirlər. Amma lider televiziyası bu baxımdan öz simasını qorumağı bacarır, sözün əsl mənasında. Və bizim təqdim etdiyimiz layihələr, bizdə yayımlanan layihələr həmin o ucuzluqdan, həmin o şoudan uzaqdır. Biz tamaşaçıya daha səviyyəli deyək, daha önəmli, maraqlı məqamları çatdırmağa çalışırıq. Və bu baxımdan lider bugün fərqlənir. Bugün fərqlənir, buna görə də liderçi olmaqla biz hər birimiz həqiqətən fəxr edirik. Çünki biz o ucuzluğun dalınca qaçmırıq. Və bu məsuliyyəti üzərimizdə daşıyırıq. Üzərimizdə daşıyırıq. Bizi haradasa görəndə qohumlarımız Elnur deyə bilər, Fidan deyə bilər, Kəmalə və yaxud Çınar. Amma ki, bizə liderçi kimi baxırlar, liderin əməkdaşı kimi baxırlar. Mən hətta deyirəm, bizim bəzən mühafizə xidmətinin əməkdaşları ilə danışanda da deyirəm, deyirəm, sizə baxmırlar ki, siz orada mühafizədə işləyirsiniz, yoxsa müxbirsiniz və yaxud redaktorsunuz. Aha, bu televiziyada işləyir bu insan. Daha məlumatlıdır, daha informasiyalıdır. Səndən soruşacaqlar. Ona görə çalışın hər biriniz. Fərqi yoxdur. Biz burada, yəni hər kəs bilir ki, liderin rəhbərliyi ən sıravi işçidən, digər işçilərə kimi hamısına qayğı göstərir, dəstək. Amma bir qədər də hər kəsin öz məsuliyyəti olmalıdır.